Təqdim edəcəyimiz bu gözəl həyət evləri Sabunçu rayonu Maştağa qəsəbəsində yerləşir. Əslində Maştağaya çatmırıq. Kanal marketə keçdik, yolun tam yaxın məsafəsində. Niyə həyətdən başladım? İndi deyəcəksiniz ki, həyətdə iş gedir, burada həyəti göstərir. Bax, evin tikilmə şəklinə baxın, kubiklə. Kəməri ponlu poyez, arxası ilə bütöv, yəni yanından kubik deyil, kərpiçlə tikilmir, orijinal kubikdir. Keçək göstər, evin birinin içini göstərək. Evin birinin içini təqdim edəcək, üçü də eynidir. 95 minə sizə 2 sotda, 8 daş kürsüdə, 4 otaqlı həyət evləri ilə gəlmişəm. Bu həyət yani sahəsidir. Ayağımızı ona görə eləyirik ki, evin içərisini palçıq eləməyək. Deyəcəklər, niyə ayaqlarını yerə sürtürlər. Həyətinə tamet döşənib, böyük geniş darvaza qoyulub, maşın rahat şəkildə həyətinə girir. Podvalına girişi var və ən əsası evlər heç biri bir-birinə birləşik deyil, məsafəsi var. Podvaldakı girişi görürsünüz. Gəlib alta da baxa bilərsiniz ki, nəmişlik söhbəti yoxdur. Magistral yola tam yaxın məsafədədir. Sənəti də evin də torpağında tərtəmiz kupçası. Yəni hazır ipotekası olan müştəri rahat şəkildə müraciət edə bilər. Bu evin girəcək hissəsi girən kimi sağda mətbəxidir. Ev 4 otaqdan ibarətdir. Dediyim kimi 2 sotda 4 otaq, 8 daş kürsüdə, dairəvi də qoşa daş, kərpiç yox ha, qoşa daş. Geniş qonaq otağı, bir-birinə yaxın qonşu olmaq istəyən müştərilərimiz üçün çox əlverişli variantdır. Özə ikisini, üçünü eyni vaxtda alsanız, vəbşə fantastik endirim olacaq mütləq şəkildə. Bu da yenə böyük yataq otağı, keç içəri, ətraflı göstər. Və sonuncu yataq otağı. Bütün kommunal sistemləri çəkilir, hamısının sayğacı qoyulub. İstilik sistemi kombidir, xəttləri çəkilir. Sanitar qovşağı, sanuzeli, isti poldur özə. Belə əzlərin qiymət 95 min manatdır. Real müştəriyə mütləq şəkildə endirim olacaq. Videonu sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.